müəssirlərin adlarıdır. Allah öydən qalanlardır. Görürsünüz ki, ortasından o vaxt yol açmışdıq, maşınlar çıxa bilsin. Ay qarşı. Eşidirəm. Deyirəm səsi qırıq-qırıq gəlir. Qoy gələm 19'a sən çağıracam. Gəl qoysan sən. O xilas olmuş 1000 nəfər, indi hamısı ana, hamısı ata, indi hamısı baba, nənə. O 1000 nəfər bəlkə də 6000 olub, 5000 olub. Milli qəhrəman Allahverdi Bağırova əsr olunmuş sənədli film. O 1300 nəfəri əlbəəl alıbdır. Amma belə götürəndə 1500-dən yuxarıdır insan. Mən ümumiyyətlə rejissor adını heç bir balaca, kiçik profillərə bölməyi sevmirəm və ümumiyyətlə bunu qəbul eləmirəm. Mən fikirləşirəm ki, insan bir adda olmalıdır, onun adı rejissordur. Hansı müstəvidə, hansı platformada o özünü reallaşdırırsa, realizə eləyirsə, o platforma onundur. Və ola bilər ki, rejissor özünü teatrda da göstərsin, kinoda da göstərsin, televiziyada da göstərsin. Ümumiyyətlə, istənilən halda hər yerdə, harada ki, rejissor adı varsa, mən ümumiyyətlə Elvin olaraq belə düşünürəm ki, orada belə dar profil anlayışı yoxdur. Mən bunu ümumiyyətlə dar profil olaraq qəbul eləmirəm. Rejissor, istəyirsən kino çəkirsən, istəyirsən tamaşa qurursan, istəyirsən veriliş eləyirsən, istənilən halda bu peşə özünü ifadədir də və insan özünü müxtəlif yerlərdə ifadə edə bilər. Mən elə bil mərhələ-mərhələ yaşayıram da. Elə mərhələ var ki, mən orada teatrı bir tələbat olaraq hiss edirəm. Çünki teatr laboratoriyadır. Teatra sən gələndə orada sənin zamanın kinodan və televiziyadan daha genişdir, daha sərbəstdir. Sən orada istədiyin qədər zaman ayıra bilərsən. Bir aktyorun bir duyğusunun yaranmasını sən saatlarla, günlərlə hətta gözləyə bilirsən. Kinoda bu mümkün deyil. Televiziya ümumiyyətlə layihələrində isə bu tamamilə başqa bir rutindir də. O səbəbdən mən vaxtaşırı özümü kinoda görürəm, vaxtaşırı özümü teatrda görürəm və vaxtaşırı özümü istənilən başqa hər hansı bir proyektdə görürəm. Bəzən ehtiyac duyuram ki, gedim dənizə, açıq havada, böyük məkanlarda, adalarda özümü axtarıram, başlayıram orada nəsə eləməyə. Bəzən görürsən ki, aktyor dialoqunda özümü tapıram. Bəzən kütləvi səhnələrdə özümü ifadə eləmək istəyirəm. Baxır, indi harada? Bu bir duyğudur, bu bir hissdir, bir də nəsə demək istəyidir də. Və sən əgər nəsə demək istəyirsənsə, onun platformasını sonradan düşünürsən ki, mən bunu harada daha yaxşı, daha effektli realizasiya edə bilərəm. Əgər bu subyektiv fikir olaraq maraqlıdırsa, mən düşünürəm ki, teatrı bilməyən rejissor kinoda da özünü rahat hiss eləyə bilməz. Amma dünyada nə qədər faktlar var ki, heç teatrla ümumiyyətlə tanış deyil, rejissor möhtəşəm kinolar çəkir də, var belə faktlar. İstənilən halda teatr nə üçün lazımdır? Teatr laboratoriyadır da, orada sən rahat insanla sıx təmasda olursan və onun duyğularının nəfəsinə qədər, onun bütün çalarlarını görə bilirsən teatrda. Amma kinoda sən artıq bir tapşırıq, bir çərçivədəsən, sənin müəyyən bir çərçivə zamanın var, o zamanın hamısı puldur, böyük maliyyədir və
onlar itirilməsin deyə, yəni çox xərc olmasın deyə sən o çərçivəyə daxil olmaq məcburiyyətindəsən. Teatrda hər şey daha sərbəst, daha geniş, daha rahatdır. Mən zənnimcə rejissor fərddir. Rejissor prinsipiallıqdır. Rejissor heç bir təzyiqə uymayan və heç bir kənar müdaxiləyə reaksiya verməyən bir fərddir. Bir bucaqdır, şəxsi bucaqdır, bir nöqtədir ki, bu şey ancaq belədir və başqa cür deyil. Əgər rejissorun bu fərdiliyi yoxdursa ki, mən bunu bu cür görürəm və kim nə desə də mən ancaq bu cür görürəm və əsl həqiqət mənim həqiqətimdir. Belə olmadığı halda insan rejissor ola bilməz. Yəni ancaq individual fərddir, şəxsdir. Bu o demək deyil ki, digərləri şəxsiyyət deyil, şəxs deyillər. Sadəcə olaraq bu peşədə sən o qədər təzyiqlərə uğrayırsan, sən üzərində o qədər təzyiqlər ola bilir də, fikir ayrılıqları, başqa məntiqlər, başqa həqiqətlər. Misal üçün, mənim həyatda, real həyatda bir Elvin olaraq yaxın ətrafda, qohumlarda, doğmalarda, dostlarda heç bir problemim yoxdur. Amma rejissor Elvinin çox ciddi problemləri olur, mübahisələri olur. Bəzən məni belə kompromisə getməyən bir adam kimi tanıyırlar və ümumiyyətlə çox adama mən narahat adam sayılıram. Niyə görə? Çünki mən öz məntiqimdən, öz həqiqətimdən dönmürəm və çalışıram ki, o həqiqətin üstündə qalam. Və çox vaxt insanlara mən izah eləməyə çalışıram ki, əslində bu mənim xarakterim deyil, bu mənim peşəmdir. Mən peşəmi bu qədər sevirəm və peşəmə olan sevgidən mən bu cür münasibət bəsləyirəm. Şəxsi həyatımda mən bütün kompromislərə gedə bilərəm, hər şeyi qəbul edə bilərəm, nələrdənsə keçə bilərəm. Rejissurada bu profil olaraq, onun elə bir konstitusiyası olaraq mümkün deyil. Mən ümumiyyətlə fikirləşirəm ki, bu peşədə hansısa bir böyük çərçivəli qanunlar yoxdur da və hər şey duyğuya və hissə bağlıdır. Sən əgər bu momentdə, bu məqamda və yaxud da daha uzun müddətli məqamda ki, hansı ki, onda artıq bu tamaşadır və yaxud da filmdir, bunlar klassikaya çevrilir. Sən insan duyğuları ilə nə qədər çox səsləşə bilirsənsə, deməli sənin işin alınıb. Və artıq 21-ci əsrdə məlumdur ki, forma olaraq da öz-özlüyündə o qədər də vacib deyil hansısa bir formaya riayət etmək. Əlbəttə ki, klassik ənənəvi formalar var. Tutalım, ekspozisiya, inkişafı, onun kulminasiyası və açması. Amma son nəticədə görürsən ki, onları dağıtdığın halda da belə, əgər tamaşaçı sənə baxırsa, əgər tamaşaçı səndən nəsə götürə bilirsə və əgər tamaşaçı nəsə özü ilə apara bilirsə və nə böyük xoşbəxtlik olur ki, o hətta uzun müddətdə bu duyğu ilə yaşaya bilirsə, deməli sən hədəfinə çatmısan da, məqsədinə çatmısan. Bəlkə mən o qədər də orijinal olmayacam da və bugünə qədər səslənən fikirləri səsləndirəcəm də, ona görə belə səsləndirəcəm ki, bununla mən razıyam və artıq bunun təcrübəsində yaşamışam. Belə bir deyim var da ki, yaxşı ssenari ilə pis film çəkmək olar, amma pis ssenari ilə heç vaxt yaxşı film çəkmək olmur. Və mövzu, qaldırılan mövzu və onun ssenari ardıcılığı, ssenarisi çox önəmlidir. Ssenari
olmayan halda bu bir təsadüf ola bilər də. Var dünyada belə bir fakt var ki, rejissorlar çəkiliş meydançasına ümumiyyətlə ssenarisiz giriblər və şedevrlər yaradıblar. Bu günə qədər də onlar film tutalım sektorunun ən möhtəşəm klassik əsərləri hesab olunurlar. Amma bunlar nadir təsadüflərdir də. Yəni bu ola da bilər, bu olmaya da bilər. Amma pis ssenari olduqda sən istənilən halda yaxşı bir nəticəyə gələ bilmirsən. Nə qədər də sən yaxşı bədii vizuallıq təşkil eləsən də, sən nə qədər də ora yaxşı musiqi də tərtib eləsən də, sənin filmində və yaxud da tamaşanda nə qədər də möhtəşəm aktyorlar olsa da belə, əgər həqiqi mənada ssenari və yaxud da tema, mövzu yoxdursa, orada uğurdan söhbət gedə bilməz. Musiqi isə bu çox ziddiyyətli qarşılanır da. Bəzən deyirlər ki, yox, filmdə musiqi çox olmamalıdır. Bəzən isə deyirlər ki, yox, niyə musiqi də bərabər hüquqlu bir komponentdir. Mən öz növbəmdə deyə bilərəm ki, musiqi kinonu heç vaxt korlaya bilməz. Və musiqi həqiqi mənada düzgün yazılmış musiqi onu nə artıq sentimental eləyə bilir, nə artıq belə tutalım hansısa bir artıq görüntü yarada bilir. Bir şey ki dəqiqdir, bir şey ki dəqiq ifadə olunur, orada heç nə artıq ola bilməz. Nə musiqi, nə bədii tərtibat, nə ümumiyyətlə hər hansı bir aktyor ifadəsi, ifası orada artıq ola bilməz. Mən düşünürəm ki, bunlar hamısı bir-birinə oxşar sferalardır da. Kino da elə böyük bir panodur da, böyük bir rəsm əsəridir də. Teatrda həmən o rəsmdir də, həmən o raması var, çərçivələri var. Sadəcə teatr hər şey ümumi planda baş verən görüntülərdir. Kino daha belə irəli gedib, daha irəli fokuslardan insan emosionallığını götürə bilər. Rəsm əsəri də bir məqamdır. Zaten onların hamısı bir məqamdır. Son nəticədə tamaşanın da, filmin də verdiyi informasiya həmən o bir duyğudur ki, rəsm əsərindən hamısı bəhrələnir də. Yəni biz əslində rəsm əsəri yaradırıq. Nə qədər sən onu uğurlu yaradırsansa, o sənin əsərindir. Mən bunu belə cavablandıra bilərəm ki, əgər insan bunun perspektivlərini və yaxud da hansısa başqa maliyyəmi və yaxud da hər hansısa bir başqa maraqlarını güdsə, o zaman gərək bu profillə məşğul olmasın. Bu ancaq özünü ifadədir də. Çox vaxt görürsən ki, bu profildə olan insanlar, tək rejissurada yox, ümumiyyətlə aktyorlar və ümumiyyətlə yaradıcılıqla məşğul olan insanlar hansısa belə qəbul olunmağı gözləyirlər, hansısa qiymətləndirməni gözləyirlər və bu müstəvidə onlar çox həssas olurlar və hər hansısa bir dəyəri görmədikdə, hansısa bir qiymətləndirməni görmədikdə onlar çox məyus olurlar. Bəzən görürsən ki, hətta dəlilik dərəcəsinə gəlib çatırlar. Ümumiyyətlə artıq müəyyən bir degradasiya, maksimal degradasiya uğrayırlar da bu adamlar da. Mənə elə gəlir ki, başlanğıcında bu şeyi düşünmək yanlışdır. Bu şeyi düşündünsə, sən o zaman dayanırsan. Sən heç bir inkişafdan, özünün inkişafından danışa bilməzsən. Bir şey var da, sən bununla məşğul olmaq istəyirsən, yaxud da istəmirsən. Sən bu işi sevirsən və yaxud da sevmirsən. Sən bunu kiməsə görə eləyirsənsə, o zaman sənin hansısa belə şəxsi məqsədlərin var da.
Bu o demək deyil ki, sən bu tərəfləri düşünməməlisən. Biz bu dünyada yaşayırıq, biz buradan təbii ki, mənim gəlirlərim buradan çıxır və o gəlirlərlə mən özümü və öz yaxın ətrafımda olan insanları yaşadıram da. Amma yenə də əgər hədəf olaraq, ilkin hədəf olaraq sənin bu maraqlarındırsa, o zaman sən uduzursan. Və yaxud da bir dəfə udursan, sonradan çox böyük məğlubiyyətlərə uğraya bilirsən. Və çox itkilər məhz bu səbəbdən olur. O birisi perspektivlərə gələndə, tutalım cəmiyyət olaraq necə bu profil, ümumiyyətlə cəmiyyətdə insanların bu profildə olan və yaxud da cəmiyyətin bu profildə olan insanlara münasibətini düşünsək, orada çox danışmaq olar. Əlbəttə ki, problemsiz heç nə yoxdur. Orada da çox böyük problemlər var.